Şəhərdə aptekdən oğurluq olub. APTV-nin xəbərinə görə oğurluq hadisəsi Binəqədar rayonu 9-cu mikrorayonunda Həmzə Babaşov küçəsi 11 ünvanında yerləşən aptekdə baş verib. Binəqədar rayon polis idarəsindən APTV-yə verilən məlumata görə səhər saatlarında işə gələn əczaçı yerdə şüşə qırıntıları və aptekdə dərmanların yerlə bir olduğunu görüb. Oğurluq hadisəsinin baş verdiyini anlayan Şəhli Allahverdiyeva dərhal müdir ilə əlaqə saxlayıb. Sərsər aptekə daxil olanda girdim içəri gördüm burada şüşə qırılıb. Şüşə pəncərəni qırıblar pencərələr qırıblar. Və burada alt üst olub dərmanlar orda töküblər, bir klokda sonra girdi içəri gör kassada pul yoxud, bir də bir neçə dənə paçka pamperslər yox idi. Mağazanın sahibi ərazi üzrə xidmət aparan 7-ci polis bölməsinə məlumat verib. Aptekdə olan kameralara baxış zamanı oğurluğa gələn şəxsin yaxınlıqdakı şirniyyat evinin damından içəri girdiyi məlum oldu. İkinci ehtimala görə oğurluğu edən şəxs tək olmayıb. Aptekdə kassa aparatından pul və xeyli panpes aparıldığı müəyyən edilib. faxla bağlı cinayət işi başlanıb. Hadisə törədən şəxsin kimliyi müəyyənləşdirilir. Qeyd edək ki, bu aptek sahibinin başına gələn ikinci oğurluq hadisəsidir. Anluja hadisə daha öncə sentyabr 19-da onun Xətay rayonu Zıq şosəsində yerləşən aptekində də baş verib. Hadisədən az sonra cinayətçilər tapılaraq məsuliyyətə cəlb olunub.